1990-cı il, yanvar ayının 19-undan 20-sinə keçən gecə. O gecə Sovet ordusu Bakımızın Əlvan, işıqlı prospektlərini alqana boyadı. O gecə 13 yaşlı Larisa Məmmədovanın və 14 yaşlı İlqar İbrahimovun da həyatına Sovet əskərinin gülləsi son qoydu. Həyatımda ilk dəfə bu qədər gül görürdüm. Hər gülün arxasında sınan könül görürdüm. Bütün Azərbaycanı məlul, müşkül görürdüm. Dünyanı yandırırdı, yaxırdı şəhid qanı. O gecə azadlıq deyib hayqıran gənclər içərisində İnstitutun ikinci kurs tələbəsi Ülvi Bünyatzadə də var idi. Gənc şairimiz Ülvi Bünyatzadə vətəninə, millətinə olan məhəbbətini öz şiirində belə səsləndirirdi. Biz öz ömür sazımızda dilqəmini bilməliyik. Leylimizin ürəyini Məcnun kimi sevməliyik. Bir sütunu biz də yaraq. Sənsiz, sənli bellər quraq. Sazımızda ağlayaraq, biz həyatda gülməliyik. Döyüşlərdə yoğrulmuşuq. Gələcəyə qaranquşuq. Həyat üçün doğulmuşuq. Vətən üçün ölməliyik. Vətən üçün ölməliyik. Dayanmışam gözümdə, neçə damla yaş mənim. Ömrümə haray salan bahar mənim, qış mənim. O güllələr dəyəydi bu sinəmə kaş mənim. Bu şəhid balalarım ölən çağı deyildi.